Selamlar dostlarım, ben Bıcınar. Sizinle bir oyun videosunun karşınızdayım. Bu ne oyun olacak? Onu da size gösteririm. King oynadı. Gel asılsın oyuncuza. Bəli, indi asılışda belə bir maşınımız gəldi. Aslında belə asılını mən bayaq atmışdım. Ona görə belə oldu dostlar. Yani maşın belədir. Yani bilənlər MS Batur Azimi ilə neyse. Onda bir belə bu maşını var idi. O yani Camaro. Yani dostlar, o maşın Camaro idi. İndi isə karşınızda Infiniti. Bilmirəm nədir. Yani yorumlarda yazarsınız. Bu bilirəm GT-R Nissan'dır. Bu onda cilid. Bu şey Audi. Bu Jeep. Nə qoymuşam Jeep'im. Bəli. Bu bir Honda. Bu bir BMW. Bu da BMW. Mən BMW həvəsçiyəm. Qadın bir kupedir. Bu bir Land Rover'imiz. Camp Transit. Mən maşınlarımı istəyirəm. Muscle Car. Bilmem nədir. Lexus. Bunu da bilmiyorum. Ən xoşladığım maşındır BMW. Dəzcəm yığdıraq aparıq. Al istəyirəm. Təkərlər də qara olsun. Qara olsun. Bu sən alır. Dostlar, sizə bir söz deyim. Əgər burada Jabroxa bassanız, yəni burada nəsə dəyişsən, maşınınız getməyəcək. Mən bir dəfə bir BMW var idi, onu etmişdim. Sonradan olmadı. Dostlar, gəlin biz single player icra edək. Çünki biz maşını tanıdıram. Sizə maşını tanıdıram. Sızsın oyun. Dostlar, bir saniye vaxtınızı alıb abunə olmağı və like atmağı unutmayın dostlar. Dostlar, oyun videosu say, oyun videosu say. Mən də axırda dedim ki, düşündüyüm fikirə. Ağıma bir gün gəlir üçün seçdim. Dostlar, maşınımız qabaq qarşımızda. Elə belə oyun deyil. Yəni, çox bilməyən adamlardır da. Dostlar, bəli. Bir gözəl bir maşın çiftləmək də olur. Yəni ki, multiplayer-də, yəni online-də oynasa zəcər. Yəni ki, olmur da. Onda sizə maşınızı gəlib uğrayır. Siz də başqa maşınlarını uğraya bilərsiniz. Burası ki, əlisə o maşınına götürmüşsünüz, ha. Onda... Nə olur? Sizin maşınınız o oyundan çıxanda siz də oyundan çıxır, gəl oyuna çəkərsiniz. Bəzə soxodunu verim. Dostlar, Time for Art gələndə hamının başı ağrıyır, bilirəm. Yəni, çox bir şeydir. Oyun getməmiş. Dostlar, üzr istəyirəm, belə oldu. Dostlar, gəlin sürək. Gördüyünüz kimi oynayanlar yazsın elə oyunu. Yəni ki, burada McDonald's da var. Amma da dostlar, siz bilirsiniz mən niyə bu maşın seçdim. Bu maşın səsi xoşmayacaq. Bəli dostlar, danışmıram çünki maşının səsi o qədər gözəldir ki, yəni bəzilərini xoşlamaya da bilər. Göstə maşından təhsil. Yəni burada bax, yaxşı da hər ehtimala qarşı. Qarışmaq da olur ki, mən 3 dəfə deyil, neçə dəfə, 1 ildir, 2 ildir oynayıram. Çox yaxşı oyundur. Mənim bir dənə Mercedes maşınım var idi, 190 oyunda.
oyuna motoruna 300 min verdim. 300 min. Siz de neyin adlar? Oyun güncelleşti. Onun yerine Honda CBS verdiler adam. Mercedes'in yerine de yine Time for Rats geldi. Yani ona da beri oldu. Dostlar gelmek. Sen başka yerlerde yazdın. Bak bu işareye bastık da yaşlı olan işareye bastık da bu neden? Değil de quality'ni verim böyle olsun. Ya sizin için böyle olsun. Dostlar bu oyunun bir ciddi de var. Sizden bir xahişim var. Kim hansı necə bir necə deyim? Rolla mı yani ki belə ekran telefon belə əyməklə mi yoxsa belə mənim üçün bu oxla oynamaq mı oynaya bilər? Xahiş edirəm şərhlərdə yazın. Belə sürəm. Bəli, gəldi maşını da vurdu. Çox süper oynadı. Əsasən bu maşın məsələsi. Çox maşın var. Həmin maşın sesini sevməmiş. Baxın, belə eləyəndə bunu belə gedir. Gözəl də, hə? Dostlar, bəli. Yaxın bir zamanda sual cavab videosu gələcək. Nə ona da baxmaq lazımdır. Mən bilmirəm, dərslər var. Adam maşını yorur. Ona görə də. Hər kəsə çıxır, sürət yaxşıdır. Baxın, görürsüz, yaxşıdır, gördünüz. Amma məndə bir maşın var. Bir dənə sizə göstərdim elektrikdən sonra. O uzaq şəhərdə göndərir. Mən 2 dənə maşını 300 minlik motor vermişəm. BMW ilə BMW ilə bir də ki Mercedes. 300 minin baxdı da. Yəni ki, mən bu oyunda oynayandan bəri də milyondan çox pul xərcləmişəm. Yəni Time for Rats gəldi və biz açdıq. Dostlar, artıq videonu görmək istəyirəm dostlar. Sağ olun, özünüzə yaxşı baxın. Bəyənməyi və abunə olmanı unutmayın. Sağ olun.